yoldaşımın adına 4 mağaza var idi. 2010-cu ildə abadlaşma adı ilə keçmiş icra başçısı Elmar Vəliyev heç bir kompensasiya vermədən, hər hansı bir yerə təmin etmədən mağazaları söhdü. Kanalımıza Gəncə şəhər sakini Elfira Hüseynova müraciət edərək deyir ki, onun mərhum həyat yoldaşının adına 4 mağaza vardı və Gəncənin eks icra başçısı Elmar Vəliyevin onun yoldaşının adına olan obyektləri abadlaşma adı altında söküb və heç bir kompensasiya belə ödəməyib. Daha sonra şikayətçiyə yeni sahə yeri ayrılsa da, həmin ərazidən işıq xətti keçdiyini deyərək orada tikintiyə icazə verilməyib. Vətəndaş məsələyə aidiyyəti qurumların biganə davrandığını deyir və ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Gəncə şəhərində yaşayıram. İllərlə yığılan probleminin həllini cənab prezident yalnız sizə müraciət etməkdə görürəm. Gəncə şəhəri Tağa Arani küçəsi, indiki Azərbaycan Bayrağı küçəsində yoldaşımın adına 4 mağaza var idi. Yoldaşım vəfatından sonra 2008-ci ildə mağazanı öz adıma sənədləşdirdim. 2010-cu ildə abadlaşma adı ilə keçmiş icra başçısı Elmar Vəliyev heç bir kompensasiya vermədən, hər hansı bir yerə təmin etmədən mağazaları söhdü. Baxın, bu mənim sənədlərimdir. 55-56 nömrəli mağazanın texniki pasportu, dövlət reyestrinin daşınmaz əmlakın texniki pasportu. Bu çertiyoşu, bu çıxarışı. Burada mağazanın 152 kvadrat metr sahədən ibarətdir. Bu isə 58-59 nömrəli mağazaların daşınmaz əmlakın texniki pasportu. Yenə bu da çertiyoşlar. Bu da çıxarır. Bu isə 107 kvadrat metr sahədən ibarətdir. Bu mağazaların hər biri dövlət reyestri xidmətindən keçmişdir. 2013-cü ildə həmin Tağa Arani küçəsindən, həmin sahədən yenə mənə layihə verildi. 198 kvadrat metr sahə ayrıldı. Lakin tikintiyə heç bir icazə verilmədi. Dedilər ki, həmin ərazidən ışıq xətti keçir, ışıq xəttini ləğv eləyərik, sonra tikintiyə icazə verərik. Elə də qaldı. İndi həmin mağazaların yerində sosial yönümlü binalar tikilibdir. Mən indiki icra başçısı, Niyazi Bayramovun qəbulunda oldum və mənə kömək edəcəyinə söz verdi. Heç bir nəticə olmadı. Dəfələrlə qəbula yazılmışam. Hər dəfə bir bəhanə ilə qəbul etmirlər. 3 aya yaxındır ki, yenə qəbula yazılmışam. İndi də pandemiyanı bəhanə edirlər, qəbul etmirlər. Biz sadə vətəndaşlar dövlətin qoyduğu qayda qanuna əməl edirik və etmək də bizim borcumuzdur. Amma bəs niyə görə bu səlahiyyətli orqanlar vətəndaşlara niyə əhəmiyyət vermirlər? Bax, bu sənədlərin heç bir əhəmiyyəti yoxdurmu? Axı, biz hüquqi qanunu ölkədə yaşayırıq. Hanı bəs mənim kimi vətəndaşın qını hüququnu müdafiə eləmir bu orqan?